Сьогодні це звернення буде без привітання. Rusiya hərbiçilərinin nəzarətlərində olan ərazilərimizdən qovulmasından sonra Buça və digər azad olunmuş şəhərlərimizdən də daha dəhşətli mənzərə ortaya çıxa bilər. Ukrayna xalqı, istəyirəm ki, siz bundan xəbərdar olasınız. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa növbəti müraciətində deyib. Zelenski Rusiya hərbiçilərinin ölkənin bir neçə şəhərindən çıxarıldığını bildirib. Amma digər rayonlarımızın işğal olunmuş əraziləri hələ də Rus qoşunlarının nəzarətindədir. Rusiya hərbiçiləri qovulandan sonra isə həmin ərazilərdə daha dəhşətli cinayətlər görə bilərik. Daha çox ölüm və zorakılıq. Çünki torpaqlarımıza gələn Rus hərbiçilərinin xisləti belədir. Onlar başqa cür hərəkət etməyi bilmirlər deyə Zelenski vurğulayıb. Ukrayna dövlət başçısı Rusiya hərbiçilərinin ölkəsində törətdiyi hər bir cinayətin araşdırılması və yoxlanılması üçün Ukraynada xüsusi ədalət mühakiməsi mexanizmi yaradılacağını deyib. Bu mexanizmin işində milli və beynəlxalq mütəxəssislər, müstəntiqlər, prokurorlar və hakimlər birgə işləyəcək. Bu mexanizm Ukraynaya və dünyaya, xalqımıza qarşı dəhşətli müharibədə və xalqımıza qarşı törədilmiş cinayətlərdə birbaşa və ya dolayı yolla iştirak etmiş şəxsləri konkret məsuliyyətə cəlb etməyə kömək edəcək deyə Ukrayna prezidenti bildirib. Zelenski Ukrayna xalqının müharibədə Rusiya hərbiçilərini məğlub edəcəklərini deyib, biz bu dünyanın qüdrətlilərinin arxasında gizlənməyəcəyik. Heç kəsi razı salmayacağıq. Yaxşı mənada, torpağımıza gələn bu bəladan özümüzü qorumaq üçün kömək istəməməliydik. Onsuz da bütün lazımi silahları soruşmadan təmin edirdilər. Ukrayna ordusunun standartları var, mənəvi və peşəkar. Və indi, uyğunlaşmalı olan bizim ordu deyil. Bir çox başqa ordular bizim ordumuzdan öyrənməlidir. Ukrayna xalqının da standartları var. Biz bu müharibədə qalib gələcəyik deyə Zelenski vurğulayıb. Zlo bude pokarana. Slava Ukrayna!